Hayastan Müxalifət Fraksiyasının deputatı Agnes Kamoyan jurnalistlərlə söhbətində hakimiyyətə yüklənərək deyib ki, biz Rusiyadan, Azərbaycandan, Amerika Birləşmiş Ştatlarından hər hansı bir hərəkət tələb edə bilmərik. Bizim tələblərimizin əsas ünvanı Ermənistanın hakimiyyət orqanlarıdır. Müxalifətçi deputat onu da bildirib ki, o daha erməni cəmiyyətinin hakimiyyətin hərəkətsizliyinə təəccüblənmir. Erməni xalqı nəticə çıxarmalıdır. Bugün biz təkcə Qarabağı itirmirik. Bütövlükdə Ermənistan bugün təhlükə qarşısındadır, deyə Xamoyan qeyd edib. Bu, Azərbaycanın Laçın dəhlizinin girişində nəzarət buraxılış məntəqəsinin quraşdırılmasına da münasibət bildirib. Biz Rusiyadan, Azərbaycandan, Amerika Birləşmiş Ştatlarından hərəkət tələb edə bilmərik. Bizim tələblərimizin ünvanı Ermənistan hakimiyyətidir, deyə Xamoyan vurğulayıb.